شنو اسامه؟ لا لا بيزنس انا مره مره فلان مره ابي لادي ابا اشكره من جميل خارجته خارجته اول مره فلان مره göndermirəm sonra bunu haqqımızın haliyə yəni ki göndərmir də xarici toxmasın ay hara xarici toxmasın cəhənnəm ox sən beynin var eşşək olursan hara göndər məsələn Ukrayna Türkiyə xarici təhsil ay hara hara Avropa ölkələri hansı heç birini yaramırsan göndərərəm sən Antarktidaya pinqvinlərin palajeni yəsən baxarsan Hə belə deyil. Qəşəng deyirsən. Hə qəşəng zor deyirəm. Sonra belə bax qəşəng deyirəm. Göndərmirəm xaricdən. Ləzzət eləmədim. Xoş xoşmayarmı? Zatqı deyirsən. Zatqı deyirsən. Ha, nidavolun repasmatidir. Bütün qabarit ha. Atqrud videosu zatqrud deyil. Hansı izobrajin istirafon Bluetooth export kap xoçi. Bu ləhəd məsələ hali gəzə. Yəni ki ləzzət eləmirsən. Göndərmirəm. Bu həmsilə. Yəni ki əsəbləşirəm mən.